Mən özüm hər zaman internet saytlarında, kataloqlarda o xarici makyajları, zərif incə makyajları izləyərkən həsəd aparıram ki, necə gözəldir. Biz bugün məhz vizaj dərsi rubrikamızda o çoxlu kölgələrdən, qara qələmdən imtina edib sizə çox sadə makyajın yollarını öyrədəcəyik. Maraqlıca izləyin. Həmişə olduğu kimi birinci korreksiyadan eləyirik gözləri. Hər zaman kiprik diblərini qara qələmlə dolduran vizaj müəllimimiz bu dəfə kölgələrdən istifadə edir. Axı, makyajımız çox sadədir. İndi qaşaltı korreksiya olunur, nisbətən açıq korrektorla. Kölgə artırmalıyam, gözlər daha həcmli görsənməsi üçün. Kirşanla gözlərin bu hissəsini daha işıqlı edin. Və təbii ki, qaş altının korreksiya olunan hissəsinə ağ kirşan da vururuq. Və indi çox nazik xətlə və kiprik diblərinə sürmə çəkilir. Elə bilməyin ki, bu sadə makyajda kosmetikadan çox az istifadə olunub əslində. Yəni, demək olar ki, tenlərdən, cürbəcür pudra, liner, qara kölgədən, hər şeydən istifadə eləmişəm. Sadəcə onu elə istifadə eləmişəm ki, hamısını yerli yerində. Bütün tenlərdən istifadə eləyə bilərsiniz, yəni ki, lazım olan sizə. Amma çox yox, hamısından çox az-az. O zaman makyaj üzdə daha təbii və gözəl görünür. Bu makyajın bir özəlliyi var ki, gözlərin üstündə kölgə kimi yalnız qəhvəyi tonlardan istifadə olunur. Biraz həcm vermək üçün bir-iki kipriyi əlavə edəcəm. Bəzən tonlaşdırma edəndə tək bu hissələr edirlər. Yəni ki, skul deyirlər də bu hissəyə. Tək bura qədər. Amma mənim fikrimcə, yəni xanımların məsələt görürəm ki, biraz da aşağı deyimləri hara qədərdir. Bu da ondan ötürüdür ki, üz və sinə nahiyyəsinin tonunda fərq olmamalıdır. Biz 6 korreksiyon veririk. Gözlər daha aydın görsənməsi üçün. Bu tonal kremdən bir ton daha açıq olmalı. Hər dəfə özüm yaradıram korreksiya vəsitəsilə almacıqları, amma xanımın özünün varıdır. Vizajist İlahə iştirakçımız Mələyə də vizajla bağlı fərdi bir məsləhət verir. Məsələn, çəkəndə bundan sonra bu istiqamətdir. Yəni, görürsünüz, sizdə bu aşağı düşmək olmaz. Yuxarıda olmalıdır, çünki almacıqlarınız yuxarıdır. Əllikdən dərhal sonra... Əlliyin xəttini aradan götürmək üçünsə... Kirşandan istifadə edirəm. Göz altına vurulan korrektor kimi kirşan da daha açıq tonda olmalıdır. Çünki əllikdən istifadə eləsəm tək... istədiyimiz effekti ala bilməyəcəyik. Kirşan hansı hissəyə vurulmalı? Göz ətrafı, almacıqlara qədər, dodaq altı biraz və başların arasından biraz iki qaşın ortası. Daha açıq rəng olmalıdır. Biraz tünt kirşanı isə qaşın üstü yox. Məsələn, bir barmaq, üç barmaq yuxarıda, yəni kimin alnı nə uzunluğundadır. Gözlər daha böyük və çəkici görünsün deyə gözlərin içinə ağ qələmdən istifadə edirik. Bizim sadə makyajımızda xəfif parıltıdan da istifadə olunur. Siz fikir verin, mən birinci parıltını hansı istiqamətdə vurdum? Gözün uç hissəsinə və qaş altına. Belə deyək, makyaj aləmində uç hissəylə qaş altı daha çox yola gedir. Bax, bu da bizim sadə makyajın nəticəsi.